Vançan dəçi səfaratçı rejimin sabiq müdafiə naziri Mikayel Arzumanyan tutulub. Apa TV Ermənistanın hıraparak nəşristən xəbər verir ki, hazırda Arayk Arutyunyanın baş məşaviri vəzifəsini icra edən Arzumanyan Qarabağdan Ermənistana gedərkən saxlanılaraq nəzarətə götürülüb. Onun Ermənistan İstintaq Komitəsi Hərbi İdarəsinin göstərişi ilə saxlanıldığı deyilir. Digər təfərruatlar hələlik məlum deyil. Xatırladaq ki, ötən gün süjetlərimizin birində Araykan qondarma hökumət üzvləri ilə Ermənistər nümayəndələrinin də iştiraki ilə keçirilən görüşdə gərgəmlik yaşandığı və tərəflərin bir-birini xəyanətdə ittiham etdikləri ilə bağlı məlumat vermişdik.